Ben Hüseyin'im, yumulan gözlere kurban ana. Sen kimi Atifeli, madere kurbanım ana. Bükülen gedde, keramecere kurbanım ana. Mene köne tokyan, ellere kurbanım ana. Melekeyle tokya, ellere kurbanım ana. Ne lezel yanda veriyem babamın hakkını, ne lezel yanda veriyem Zeynep'imin hizmetini. Üzümenen can ver, üzümenden gizletmenen. Ele ki Ali'nin adı geldi. Kulak az. Söyleyeyim sonra demek ki ne gələt elədün, nə iddia elədün, ki cəldibdi məni, ki cəldibdi məni. Elə ki Əliyinin adı gəldi, xanım ki bu pərdəni kənar elədi. İmam Hüseyin baxanda uşaqdı, yetdisinli vardı. Baxanda gördü o silinin ağır əlin zərbətindən, nənənin gözü qandan dolub. Belə hol hol oldu, belə höl oldu, belə əcəl elədim uşaqdı da, belə darıxdı. Mohkəm gəldi dodaqların, qoydu nənənin gözünə. Hay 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 hay, belə mohkəm nənənin gözündən öpdü. Nənə başıva dolanım nənə, nənə o sən dolanan yollara balon qurban. O taziyana dəyər qollara. Dəyən, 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 dəyən. Nənə dilində şirin sözlərə balon qurban. Nənə o ləkkə düşən gözlərə. Qoy bir dənə deyim, o ki dedim məni dərbədər eləyib, o budi, o budi, qulaq as. Qulaq as, elə ki nənənin gözündən öpdü. Dey xanım Zəhra dedi, oğlum qulağı gət sənə bir söz tapışırım. Qulağı gət sənə bir söz tapışırım. Bala məndən keçdi bala, amma sənə bir söz deyəcəyəm Kərbəlada dərdi və dəyə. İmam sən Kərbəlaya can bilməydin nənəsi nə deyib. Dedi qulağı gəti bala, məndən keçdi bala. Amma bir söz deyəm yadında saxla bala, dərdi və dəyə. Qulaq as, dey qulağımı gətirdim dedi, dəyər gə bura, gə bura. Getdim de, dedi, ala bunu. Dedi, dedi bir de yaralı gözden öpen de yavaş öp. Dedi bir de yaralı gözden öpen de yavaş benden keçdi bala, ama Əbülfəzin oxlu gözünden öpen de yavaş öpen. Tiri xalası benim 50 il yadında saxladı. 50 ildən sonra Aşura günü ki İmam Hüseyn gəldi Nəhri Əlqəmə, əvvəl dizlərin verdi yerə, yavaş cali əyildi, dodağın qoydu Əbülfəzin gözünə, oxlu gözünə, qanlı gözünə.
Ondan baktı baktı arkam elim abalfa yandı dilim abalfa dur yatma ne rünüste sındı beli abalfa sındı beli sana balalarım kurbanı. Zehra'nın şemşadeti dedi bir de 50 yıl ağlayasan kerim astı her taş taşısa diyem dedi bir de yaralı gözden öpende yavaşım yara olsa küçülen intiyer insan gözde hürmet ettim mene Ayse yedi şah istemeram ben de koymaram yakşılığın yerde kala borcum olsun evezin huli evinde çıkaram borcum olsun borcum olsun, borcum olsun. Maşallah, maşallah. Allah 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 Allah. Ne cür gözyaşı var bunlarda. Zehra, Zehra bu gece gör ne zadar oluyorlar sana. Ah, Zeynep dey. Bu gece o kadar narahat oldum. Nenem cümbe gün sınıxıydı, lağar olaydı. Beden tahlile gedeydi. Bizi yatırdıydı. Elə ki mütməyin olaydı biz yatmışıq gönəydim deyib vay sinə. Vay kolu. Vay qabırqalar. Vay başı. Bilməyəm o sili nə eləmişdi. Xanım deyilər neçə günlər gözü görmədi o yan bir yana gedə. Yapışıydılar əlindən. Hanımı yerdeydiler o yan bir yana Zeynep de gittim nenemin otağına gördüm nenem namaz kılı vakti kunut gördüm tekerlik unuttu de gördüm kulak asanda gördüm de Allahümme acelle vefat Allah da yorulmuşam day beni tez öldür Allah ya tez öldür Allah. Na ümid olaydım, geliydim babamın otağına. Gören babam ne dey, göreydim babam da kunutta dey. Allahümme şbi merzana. Allah'ımı merzlere şefa ver. Benim de bir sinesi yareli merzim var. Benim de bir balası ölen merzim var. Benim de bir kardeşsiz merzim var. Benim de bir cavan ölen merzim var can verey kabırgasısına merzim var Allah'a eş ve Fatıma Udegam Mitmere'ye canime lazimdi salam sen demiştin ki balam Mühsünem Cehvara alam Olmadı kismet ona Ketti melek mehzerine Kaldı cehvara Hüseyin'in südemer askerine Ha Beşikten ince Lay lay O kadar din diye O kadar din ona biraz su ver.